qaçdıq zaman, yəni, eee, 5 kilometr qaçmışsan artıq, yəni deyirsən ki, bundan sonra bir addım atsan, yəni ölə bilərəm. Düşmən yuxarıdan aşağı bizi görür, amma yenə də bizim ordumuz yuxarıya qalxmağa çalışırdı. Bir dəqiqə yuvansın, şəhid olacaqsan. Təlafatdı, mümkün deyil. Gözümü açanda qulağımda cingilti var idi, heç nə eşitmirdim. Keçdi xəyalımda, gözəl yurdum amma başımda bir çox ərazilərimizi, şəhərlərimizi düşmən toptağından azad eləmişdik. Artıq istiqamət Azərbaycanın ürəyi, Qarabağın gözü olan Şuşa şəhəri idi. Noyabrın 5-də bizə komanda gəlib, bizim hərbi hissənin döyüş tapşırığı Qırmızı Bazar-Şuşa yolunu bağlamaq idi. Qırmızı Bazar-Şuşa yolunu bizim hərbi hissə bağlamalı idi ki, uşanı azad eləyəcək. Şəhərin özünə alan bölmələr rahat daşaltı kəndindən qalxıb şəhəri götürsünlər. Qırmızı bazardan düşmən əlavə qüvvə göndərə kömək göndərə bilməsin. Komanda gəldi bizi düzdür. Dedi ki, bəs yəni gözlədiyimiz gün gəldi. Yəni inşallah biz gedirik Şuşaya. Uşağın hazırlığının da bizim də yəni iştirakımız olacaq. Xüsusən də qatların tərkibində Şuşa istiqamətində döyüşlərdə iştirak edəlmişəm. Noyabr ayının 1-i Şəxərin istiqamətində irəlilədi. Orda 1100 hündürlüyü vardı. Belə də isə topqona möçə saldılar. Taxtdan belə bəlkə ki 92-ci illərdə topqona möçəsində ümumiyyətlə ə, Daşaltı ərazisində, Daşaltı kəndində çox qanlı döyüşlər getdiyinə görə o vaxtdan 92-ci ildən məni çox şəhidlər vermişi. Qruplar şəklində həm yüksəliyi irəlilətdikdən sonra artıq ə, həmin 1100 hündürlüyündə idi. Səhrə kimi elə bəki minəmüt yağışıdı. Daha yəni hara baxırsan düşürdə, hara baxırsan düşür. Hətta bəzən mən öz ətrafımda dostlarımla da danışıram, deyirəm bəlkə də yəni mənə elə gəldi, o elə bir şey oldu. Nəmlotun səsindən ü bilirəm də bu getdi yoxsa yanva düşəcək də. Nəmlotun səsi gələndə insan özünü alsıb yumur gözlərini yumur. Gözlərimi yumdum, balaca bir daş var idi, onun arxasına girmişdim. Əslində belə bir dikdir də. Onun arxasına girmişdim ə mənim o getdi, düşdü, gözü yum u vəziyyətdə bilmirəm indi o mənə psixoloji bir şey kimi təsir eləyibdi, ya nədirsə də gözü yum u vəziyyətdə mən elə bil ki, onun isqrasını gördüm. Amma əslində, yəni bu ilk dəfə idi başıma gəlirdi. Gözümü açanda qulağımda cingilti var idi, heç eşitmirdim. Bizdə mən en sadə kəşfiyyat qovurduq xidmət etdiyimə görə orada biz normativlər verirdik. Yəni onlar normativləri də verməyə də mən çətinlik çəkirdim bizdə qrup komandiri vardı. Bir dəfə məni yanına çəkdi, məni bir fərdi söhbətə gətirdi, onunla bağlı həftə sonları 10 kilometrə qaçışlarımız vardı vaxtla. Yəni o qaçışları mən verə bilmədiyimə görə vaxtla məmla fərdi söhbət elədi, dedi ki, onda nə vaxt ki qaçdığın zaman, yəni 5 kilometr qaçmısan o artıq, yəni deyirsən ki, bundan sonra bir addım atsan, indi yəni, ölə bilərəm. Artıq nəfəs almaqda çətinlik çəkirəm, gedə bilmirəm. Dirəndiyi yerə keç olur. Həmin vaxt əgər sən bir nəhərə çəkib 50 metr, 100 metr qasa bilsən, ondan sonra qasacaxsın. Çalışıb onu qasmaq lazımdır. O sözləri deyən mənə ə, bizdə Yolşev Azad vardı, Allah rəhmət eləsin tüm şəhidlarımıza. O mənə demişdi, birinci qrup komandiri idi. Artıq mən həmin yüksəldiyim, 1.5 yüksəliyin düşən zaman sonra yeni döyüş tapşırığı verilmişdi bizə. Əraziyə gedəndə çətinə çəkirdi. Məntiq yerəyə bilmirdim. Tağıyətim yoxuldu. Özündən ixtiyarsız onun dediyi sözlər mənim qulağımda idi. Yəni hər dəfə ilə bilərəm yanımda məyə o sözlərdə dedik ki, getməəsən, ya yəni, bir nəhrə çək bundan sonra getdinən. Onun o sözləri məni həyatda tutdu. Biz yaxınlaşdıqca düşmən çəkilirdi, amma artilleriya dəşi hansısa yüksəkliklərdə dayanmışdı, bizim əl çatmaz yerə. Ordan min atanlarla yenə atırdılar. Yəni biz bir dəqiqə yuvansın, şəhid olacaqsan. Tələfat mümkün deyil. Düzdür, mənim vəzifəm orada kəşfiyyatçı, radio telegrafçı olduğuna görə ilk gələn xəbərləri mən eşidirdim, çünki əsas rabitə məndə olduğuna görə bütün xəbərləri, yəni bütün məlumatları hamısını ordan işlədə bilirdim. Və oradan da ə, artıq belə deyək də Şəhər Şirəlin azad olunması, Şəhər tamamilə bizdə olmaq xəbərini orda eşitdik. Bu bir qünverici bir istidir. Yəni bu hissi mən yəni sözlə ifadə edə bilməyəsən bir hisslərdir. Ayın onunda artıq bayram əhvalı ruhiyyəti, həmin o süngərlərin üstündəki bizim mölmələri vardı. Bayraq sancaq kiyim, şəkil çəkdirən kiyim, yiyib içən kiyim, hamıda bayram əhvalı ruhiyyəti vardı. Danqalab bizim idi. Mən gördüyü şəhidlərimiz qan yerdə qalmadı. Nə qədər əziyyət çəkdi, nə qədər əziyyətimiz yerdə qalmadı. Yəni nəhayət biz yəni, məqsədimizə nail olduq. İşğal olunmuş toxpaqlarımızı Ermənilərdən azad edəcək. Mənə eş yoldaşım, əməkdaşımız Elçin zəng elədi. Onunla müəyyən dialoqumuz oldu, döyüş varəsində məsələ Elçin mənə Şuşa şəhərində olan evləri barəsində söhbət açdı və mən ona evlərinə gedib oradan şəkillər və s. göndərə biləcəyimi bildirdim. Evin hansı istiqamətdə yerləşdiyini, neçənci mərtəbə olduğunu təyəngləştirib evi şəkillərini çəkməyə başladım. Hətta video, qısa video da hazırladıq onunla barəsində və Elçinə göndərdim. Elçin sosial şəbəkələrdə də mən vaxtda yazmışdım, mən vaxtda yazaraq belə bildirdi ki, Hikmət çox sağ olsun, getdi evimizi çəkdi. Sonra da məlum oldu ki, mən səf evə getmişəm. <laughs> Elçin dilin evi yox, bir alt qonşunun evlərini çəkmişəm. Elçin bu günə qədər də deyir ki, o qonşu çox təşəkkür edir mənə. Bilir ki, heç planda olmayaraq onların evində mən onlara göstərmişəm. Onun nəsə gün ödə əlaqə saxlamırdım evlə. Bizdə belə deyək də, ailədə belə bir şey var ki, atan biraz sərt insandı da. Yəni hər deyəndə belə deyə gülən, hər deyəndə səmimi oturub söhbət eləyə biləcəyin bir insan deyildi. Həmişə belə deyə pərdən saxlayıbdı. O qaytdı zəng elədim. Zəng eləyəndə qaytdı ki, səsifə qurban olum oğlu. Yəni, o elə bir şey idi ki, o heç vaxt unuda biləcəyim bir şey deyildi. Çünki ilk dəfə idi elə bir söz eşidirdim. Noyabrın 1i mənim ə, qızımın Alisa xanımın ad günü idi. Mən ayın 1i noyabrın 1i onu təbrik eləyə bilməmişdim. Təbii ki, döyüş şəraiti, çatılmazlıq və artıq stabillik ə, olandan sonra, döyüşlər bitəndən sonra çalışdım ki, ə, qızımı belədək təbrik eləyim, Şişə şəhərindən təbrik eləyim. Bununla bağlı qısa ə, video sürət hazırladım. Necə deyirlər, döyüş stam köməyilə onu çəkməyə və ə, qızımı ə, Şəhərindən 1 yaş günü münasibətilə təbrik elədim. Fikrimcə qızımın 1 yaşında yanında ola bilməsəm də ə, o böyüdükdən sonra artıq böyük qürur hissi ilə bu videoya baxanda ə, atasının keçdiyi döyüş yolu və onu elədiyi təbriki böyük sevinçlə qarşılayacaq. Salaməliksa xanım, salam mən səni salamlayıram. Bu gün 29 noyabr 2020-ci ildir. Biz sənin ad günün 28 gün sonradır. Mən üzrümü say, atam bağışla. Səmmət günündə sənin yanında ola bilmədim. İndi Şihadayam, görsən qar yağır. Qarabağdayam. Daha vacib məsələlər var idi, ona görə gəlməli idim. İnşallah növbəti ad günündə sənin yanında olacam. Məni üzrə say. Bir yaşını sənin yanında ola bilmədim. Təbrik edirəm hamının səni. İnşallah növbəti ad günlərində də gələrik Şihadə, gözəl insanlarla, gözəl qardaşlarla bu qeyd eləyərik səmmət gününü. Valideyninində iştirak edib birinci Qarabağ müharibəsində amma bildiyimiz kimi həmin o 94-cü ildə atəşkəs imzalandı və torpaqların ərazimizin 20% işğal olundu. Bu 30 il ərzində sözün düzü məsələn mən vətəndaş kimi başqa əminəm ki başqalar da həmin fikirlə idi. Yəni o torpaqların nə vaxt azad olunacağının ümidsizliyi vardı. Millətdə, xalqımıza bir ümidsizliyi vardı. Bu ikinci Qarabağ müharibəsi, vətən müharibəsi deyimiz müharibə həm e, bu ümidi doğurdu, həm Azərbaycan ordusunun gücünü ortaya qoydu, həm də Xalq-ordu birliyini mən ilk dəfə bu mahibdə gördüm. Ordu ilə xalqın bəhdətini. Yəni bundan əvvəl belə bir şey olmamışdı. Yəni xalq öz ordusunun gücünü gördü, ordu da xalqdan dəstəyi gördü, həm maddi, həm mənəvi. Şəhər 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 Şəhər